Tovuz rayon sakini Hüseynov Nicat Mayloğlu əlilik pensiyasının kəsilməsinə etiraz edir. Əslində buna etiraz yox, megapolitik inqilab demək olar. Vətəndaş Hüseynov Çin Xalq Respublikası, Amerika, Türkiyə, Qazaxıstan, Gürcüstan və Rusiyanın ölkəmizdəki səfirliklərinə müraciət edərək kəsilmiş pensiyasının bərpası üçün onlardan kömək istəyir. Endokrin piyilənmə, ikinci tip şəkərli diabet, ayaqlarında erroziya, damarlarında çəkilmə, ürək qan damar sistemində narahatlı olan Nicatın əmək qabiliyyəti gündəlik fiziki tələblərini qarşılayacaq qədərdir. Yəni, bu vətəndaşımızın heç bir halda əmək fəaliyyəti ilə məşğul olub, öz başını saxlama imkanı yoxdur. Bu səbəbdən o 20 il pensiya alıb. Danışanda az qala çöhrəsində təbəssüm formalaşan Sahil Babayevin, ötən il pensiyasını kəsdiyi 496 milyon manatlıq qənaət paketinin bir üzvüdür Nicat. İndi bir parça çörəyinə görə dövlətinin ən ali siyasi imicinə belə xələl verəcək qədər çarəsizdir o. Çünki o 180 manat pensiya Nicat Hüseynovun bu həyatdakı son ümidi idi. Çörək pulu idi, dərman pulu idi, kəfən pulu idi. Bizim daha başqa çıxış yolumuz yox. Deyilsiz pensiya təminata bayılması üçün müayinə və müalicələr. Bunlar mənim dərmanlarımdır. Bunlar mənim dərmanlarımdır. Baxın, budur müalicə, budur. Baxın bunlara, görün, nədir, nə deyil. Bu müalicələr belə edilir. Bizim dərmanlarımız bir deyil, iki deyil, üç deyil, beş deyil. Hansı birini etdirər? 21 ilə sağalmayan xəstəliyin bir günə sağalar mı? Bu xalqı niyə əzirsiniz? Bu xalqa niyə zülüm edirsiniz? Bu kasıbların belinə mi samalar qalamaq istəyirsiniz ki, yansınlar, alışsınlar, közəlsinlər, pis gündə yaşasın. Ələcim ona qalıb ki, xarici dövlətlərə müraciət edin. Sizə qurban olun, sizin dərdiniz alın. Bizi bu çətinlikdən, bu zülümdən, bu səfalətdən, bu aclıqdan, bu gizlikdən qutarın. Daha yolumuz o. Mənim bir qara qəpiyim yoxdur kağız kuruq dalınmada. Ay dövlət babanın ağsaqqalları bizə kömək edin. Sizə müraciət edin, bizə kömək edin. Bütün seçkilərdə, bütün dövlət əhəmiyyətli tədbirlərdə daimi dövləti dəstəkləmişik. Dövlətimiz bizi beləm dəstəkləyir. Bax, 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 bax. Bu dərmanları görürsünüz də, bax, bax. Görürsünüz, baxın. Biz belə müalicə alırıq. Belə. Bu problem təkcə Tovuzlu Nicatla kifayətlənmir. Sosial müdafiədən kənar qalan Əli Əhmədov da eyni aqibəti yaşayır. Sizin qəbul edib yardım etmədiyiniz bu vətəndaşı icra hakimiyyəti qapısından qovur. Əli Əhmədov indiyə qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 1480 dəfə məktubla müraciət edib. 1480. Məktubları açıb bir-birinə bağlasaq, Nazirliyin bütün inzibati binasının damını örmək olar. Bu məktublara sərf olunan vəsait isə Sahil Babayevin bir neçə aylıq əmək haqqına bərabərdir. Nədir sizin Azərbaycan vətəndaşına olan bu saygısızlığınızın və bilgiyənliyinizin səbəbi görəsən? Mən göy çərlərinin çərə çəkən sifatini Əhmədov Əli Şatır oldum. Mən buradan ölkə başçımıza, İlham Əliyev tərəflərindən və Mehriban xanım Əliyevadan və Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev tərəflərindən başlayıb. Mən 4 dənə azyaşlı övladım var, 3 oğlan bilmiş. Uşaqlarım mənim acından ölürlər. Mən heç bir yerdən ümumi sosial yardım almıram, pensiya almıram. Şu acından ölürlər uşaqlarım, evim de uçur başıma, göçənlərin hakimiyyətinə gedirəm, qovuluram, dəfələrlə qovuluram. 1480 dənə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə məktub yazmışam. Bir neçə ay bundan öncə pensiyası kəsilən bu xanım isə hazırda dilənçiliyi ilə məşğuldur. Pensiya aldığı zaman evində oturub canının dərdini çəkirdi. İndi isə qapı-qapı sürünüb bir parça çörək üçün küçələri dolaşır. Oktyabrda pensiyamı kəsdilər. Ona görə getdim mən pensiya fonduna. Orada mənə dedilər ki, artıq sən pensiya ala bilməzsən. Get həkimlərdən çıx. Hara getdim, heç hara qəbul eləmədi məni. Biri dedi mənə epigriz gətir, biri dedi mənə get napravleniyə gətir ki, xəstəxanada yatmalısan. Getdim napravleniyə almağa, orada mənə dedilər ki, sənə bu COVID-ə görə biz heç ardan napravleniyə vermirik. Tanış həkimin var, get tanış həkimi tap, o səni xəstəxanada yatırsın. Mən bu tanış həkim kimdən tapa bilərəm? Atam idi qabağımda duran, atam da rəhmətə gedəndən sonra. Tək qaldım. Babam, valla çıxış yolu məndə heç arada işləmək fəaliyyətim yoxdur.
Bir dəfə işə düzəldim. Orada da ki, sudurğun tutdu deyini çıxartdılar məni ki, sən bu vəziyyətdə biz səni işə götürə bilmərik ki. Hamının başı qarışır. Pis tutmuşdum orada. Ona görə də ki, məni heç ara götürmür. Gedəndə dokument istəyirlər. Dokumentimdə də ki, epilepsiyanı görən kimi hamısı çıxardı işdən məni. Sosial siyasət ölkəmizdə uğurla həyata keçirilir. Amma çox təəssüflər olsun ki, pensiyaların təyinatlarında müəyyən narazılıqlar yaranır və pensiyaların kəsilməsindən insanların müəyyən qədər kəsilməsi müəyyən qədər narazılığa səbəb olur. Yəni, pensiyaların kəsilməsində əsas məqsəd pensiya hüququ olmayan insanlara yanlış yollarla verilmiş pensiya hüququnun dayandırılmasından ibarətdir. Amma təəssüflər olsa ki, bununla yanaşı pensiya hüququ olan insanların da pensiyaları dayandırılır. Yəni, müəyyən qədər çətinliklər mövcuddur və düşünürəm ki, bu belə halların qarşısı alınmalıdır və əgərləri bir vətəndaşın pensiya alma hüququ varsa, o hüquq təmin olunmalıdır. Bizə də belə bir şikayətlər daxil olunur və bu şikayətləri biz müafiq qoruma ünvanlayırıq və şikayətlərə baxılandan sonra, araşdırmalar aparlandan sonra həmin vətəndaşların pensiyaları yenidən təyin edilir. Yəni, bu kitabı alınmamalıdır. Düşünürəm ki, daha diqqətli olmalıdır Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi. O pensiyanı dayandıran insanın bütün o ailə büdcəsi o pensiya üzərində formalaşmışdır. Onu birdən aylarla dayandırmaq üçün hesab etmirəm və hesab edirəm ki, əgərlər hər hansı bir vətəndaşın pensiyası dayandırılırsa, kəsilirsə, o diqqətlə araşdırılmalıdır, öyrənilməlidir və ondan sonra ona qərarı verilməlidir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 2018-ci ildə 25,6 milyon, 2019-cu ildə 133,1 milyon, 2020-ci ildə 246,5 milyon. Bu il isə 496 milyon manat əsassız pensiya ləğv etdiyini rəsmi olaraq açıqlayıb. Bu rəqəmlərin içində əlbəttə saxta yollarla pensiya alan vətəndaşlar da olub. Amma burada o saxta pensiya alan vətəndaşlardan daha çox dövlətin sosial müdafiə siyasətini həyata keçirən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məsuldur. Bu, bazardan kartof sağan almaq deyil. Məramı eyni olsa da mahiyyəti fərqlidir. Yəni, satan satıb, alan alıb. İndi satanları bu məsuliyyətdən azad edib, alanların xırtdəyindən yapışmaq və onları cəzalandırmaq nə dərəcədə həqiqətə uyğundur? Cənab Salim Babayev, bəlkə öncə sələflərimiz olan Füzuli Ələkbərovun, Səlim Müslümovun yaxasından yapışasınız. Axı, bu 25,6, 133,1, 246,5 və 496 milyon manatlıq pensiya məbləğləri heç o saxta əlilliyi olan vətəndaşlara da qarşılıqsız başa gəlməyib axı. Bu milyonları praqmatik olaraq vətəndaş sayına böləndə mövcud riyazi analiz baxımından neçə məmur və neçə vətəndaş üz-üzə qalır. Bu məbləğ minlərlə vətəndaş deməkdir. Bəs bu saxtakarlığa şərait yaradan neçə məmur cəzalanıb? Dövlət büdcəsinə nə qədər vəsait geri köçürülüb? Bu başdan yapışanda o başa da bir nəzər yetirin. Yusif Bulatoviçin belə bir sözü var. Məqbul işsizlik səviyyəsi cinovnik dilində o deməkdir ki, bizi küçəyə atmayacaqlar. Məqbul büdcə isə bəzi adamların işi çətin olacaq. Amma bizə aid deyil. Bəli, canım nazir, Bulatoviçin bu məsəli sizin tətbiq etməkdə olduğunuz pensiya siyasətini özündə əks etdirir. Amma artıq olan olub, keçən keçib. İndi daha kövrəlməyin yeri yox. Ömrü boyu belə gəlib bizimki. Əvvəlindən biri vardı, biri yox. İndiyə ki, mən kimdənsə kömək istəməmcəm. Görün, məndə nə qalmışam ki, mən kömək istəyirəm. Mən bağlarımı saxlaya bilmirəm, atasını can saxlanmaz. Allah saxlanmaz. Mənim səsimi eşitsin. Mənim səsimi yayın. Mənim səsimi yayın.